olsun. 1150 şagirdin təhsil aldığı tam orta məktəbdə bir müddət öncə dəhlizdə və sanitar qovşaqda çöküntü baş vermişdi. Bu səbəbdən təhsil müəssisəsində şagirdlər və müəllimlər üçün təhlükəli vəziyyət yaranmışdı. Söhbət Masazır kənd 2 nömrəli tam orta məktəbdən gedir. Artıq şad xəbərimiz var. Belə ki, Abşeron rayon Masazır kənd 2 nömrəli tam orta məktəbdə təhsil nazirliyi tərəfindən əsaslı təmir işlərinə başlanılıb. Dəhliz sökülərək yenidən yığılır. Sanitar qovşaq, eləcə də digər inzibati otaqlar yüksək səviyyədə təmir etdirilir. Sözcədən təhsil müəssisəsinin rəhbəri Mehbara Əhmədova Dünya TV müsahibəsində dedi ki, artıq əsaslı təmir işlərinə bir həftədir başlanılıb və görülən işlərdən pedaqoji heyət razıdır. Birinci mərtəbəmizdə problem var idi, yəni çökmələr var idi. Həm də birinci mərtəbənin ayrı yol hissəsində çökmə olmuşdu, ona görə də təhsil nazirinin xətti ilə bir həftədir ustalar burada işləyirlər. Özünüz də gördüyünüz kimi yaxşı təmir işləri aparılır. Bizə söz verilib ki, birinci mərtəbənin döşəmə hissəsi tam təmir olunub, bizə təhvil veriləcək. İnşallah bu ayın sonunda olmasa 10 gün, 15 günə qurtarmalıdırlar. Dekabrın 15-dən istilik sistemi tam verilibdir. Demək istəyirəm ki, bizdə bu istilik sisteminə əlaqədar bataryalar da dəyişilibdir. İstilik bataryalar verilibdir. 40 ədəd yeni batarya bizə verilibdir yeni mövsümdə. Hamısı da tam fəaliyyətdə qoşulub işləyirdi. Problemimiz yoxdur. Qeyd edək ki, yüksək səviyyədə istiliklə təmin olunan məktəbdə hazırda 114 müəllim çalışır. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.